Salam, kanalıma xoş gəlmisiniz. Bugün sizlərlə çox gözəl dadı, mükəmməl görünüşü olan badımcan yeməyini necə hazırladığımı paylaşacağım. Yeməyi hazırlamaq üçün mümkün qədər nazik uzun formada olan badımcanları seçirəm. Badımcanın sadəcə bir zolaq hər iki tərəfdən qabığını soyuram. Uzunsov formada olmaqla 5-6 hissəyə bölürəm. Nə qədər nazik dilimləsəniz, o qədər gözəl alınacaq. Ehtiyatlı olmaq lazımdır ki, böldüyünüz badımcanlar çox nazik olub cırılmasın. İstərsəniz taxta üstə, istərsəniz əlinizdə dilimləyə bilərsiniz. Badımcanları çalışdığım qədər eyni nazilikdə dilimlədim. Acı suyundan çıxmaq üçün iki barmağımı çox az duza batırıb üzərinə çəkirəm. Badımcanları sonradan yumayacağımıza və möhkəm sıxmayacağımıza görə duzunu da çox vurmayın ki, yeməyiniz duzlu olmasın. Suyundan çıxmaq üçün kənarda təxminən 15-20 dəqiqə saxlayıram. Bu vaxt dərzində içliyini hazırlayıram. Bunun üçün mənə 1 orta boy soğan, 2 balaca kartof, 3 diş sarımsaq, 2 ədəd biber və 2 ədəd pomidor lazım olacaq. Əvvəlcə soğanı xırda doğrayıram. Sarımsağı da eyni ilə xırda doğrayıram. İstərsəniz sarımsağı əzənlə də əzə bilərsiniz. Kartofu da kiçik ölçüdə qub-qub doğrayıram ki, digər tərəvəzlərlə eyni anda bişsin. Bibəri isə içliyin içində görünə biləcək formada doğrayıram. Pomidoru iri ölçüdə qub-qub doğrayıram ki, bişərkən suyu çəkiləcək və kisiləcək. Bu ərzaqlardan əlavə içli üçün 350-400 qram qıymadan istifadə edəcəm. İçliyi bişirmək üçün yaxşı qızdırdığım tavaya 50 qram kərə yağı və 2-3 xörək qaşığı duru yağ əlavə edirəm. Yağ yaxşı qızandan sonra doğradığım soğanı və sarımsağı əlavə edib bişirirəm. Soğanı rəngi dəyişib qızılı rəng alana qədər qovururam. Üzərinə qıymanı əlavə edirəm. 5 dəqiqə ərzində qıymanı soğanla qovururam. Qıyma suyunu tamamilə buraxanda üzərinə doğradığım kartofu əlavə edirəm. Bibəri və pomidoru da içliyə əlavə edib qarışdırıram. Üzərinə duz, istiot və pul bibər əlavə edib təkrar qarışdırıram. Ağzını bağlayıb təxminən 15-20 dəqiqə ərzində kartofları bişənə qədər ocaqda saxlayıram. Orta ateşdə suyu tam çəkilənə qədər bişirirəm. Suyunu buraxmış badımcanların əlimlə üzərinə səliqə ilə basaraq artıq qalan suyunu da çıxarıram. Möhkəm basmamaq lazımdır, çünki badımcanlar parçalana bilər. Yaxşı qızmış tavaya fırça ilə duru yağ çəkirəm. Sıxdığım badımcanları tavaya düzürəm. Orta odda hər iki tərəfini qızardıram. Əgər yağı çox vursanız, badımcanın həmin yağı özünə çəkəcək və bu da sobada bişən zaman yağını buraxacaq, gözəl görüntü əldə olunmayacaq. Hər iki tərəfini qızardaraq götürüb, təkrar fırça ilə tavaya yağ sürdürəm. Digər badımcanları da yerləşdirib, eyni ilə qızardıram. Artıq içliyimin tamamilə suyu quruyub, ilk istiliyi getməsi üçün kənara qoyuram. Badımcanlar da hazırdır. Gördüyünüz kimi çox elastik və yumuşaqdır. Uzunluğu 26 cm, eni 15 cm olan baton keks qabını yağlayıram. Kənarlarına və alt hissəsinə yağlı kağız yapışdırıram ki, hazırladığım yemək rahat qabdan çıxsın. Qızartdığım badımcanları belə formada qaba düzürəm. Yarısı qabın içində, yarısı divarında və yarıdan biraz azı da çöldə qalmalıdır. Badımcanları düzən zaman kənar hissələrini bir-birinin üzərinə çox az çıxarsanız daha gözəl görüntü olacaq. Sıra ilə əvvəl sağ, sonra sol tərəfi və təkrardan əvvəl sol, sonra sağ tərəfi qoymaqla düzürəm. Bir də sıx-sıx düzmək lazımdır ki, içliyi tökülən zaman kənarlardan görünməsin. Eyni qayda ilə baş hissələrinə də badımcanları qoyuram. Hazırladığım qarışımın yarısını içinə əlavə edirəm. 2-3 dilim yırtılmış badımcan qalmışdı, onları içinə təkrar düzürəm.
Qalan içliyi üzərinə əlavə edirəm. Əgər sizdə badımcan qalmayıbsa, o zaman içliyin hamısını bir dəfəlik əlavə edə bilərsiniz. Əvvəlcə baş hissəsini qatlayıb, daha sonra kənarlarını bir-birinin üstünə doğru qatlayıram. Əvvəlcədən qızdırdığım 220 dərəcəli sobada 20-25 dəqiqə ərzində gözlədirəm. Üstü belə xəfif qızarına yaxın sobadan götürürəm. Gördüyünüz kimi badımcanlar özünü tutub və hazırladığım formada bərkiyib. Servis edəcəyim boşqaba tərs çevirirəm. Kənarındakı yağlı kağızı qoparıram. Artıq badımcan yeməyimiz hazırdır. Çox dadlı alındı və çox gözəl görüntüsü oldu. Son olaraq üzərinə zövqə görə şüt doğrayaraq tökə bilərsiniz. Həm gündəlik axşam yeməyində, həm də qonaqlıq süfrələrində hazırlaya biləcəyiniz çox ləziz təyamdır. Mütləq hazırlayıb nəticəsini mənimlə bölüşməyi unutmayın. İnanıram ki, həm yeməyi, həm də videonu bəyənəcəksiniz. Bu qədər dəyərli izləyicilər, videonu bəyəndiyseniz bəyən tuşuna basmağı, kanala dəstək üçün abunə olmağı unutmayın. Fikirlərinizi, suallarınızı rəylər bölməsində qeyd edə bilərsiniz. Videolarımı bəyənirsəniz dostlarınızla paylaşmağı və kanalımı məsləhət etməyi unutmayın. İzlədiyiniz üçün təşəkkür edirəm. Gələcək videolarımda təkrar görüşmək diləyilə. Sağ olun.